bu hərarətdir möminlərin qəlbində ki, heç vaxt soyumayacaq. Bu istilik qiyamətə qədər soyumaz. Bu insanların qəlbinə düşən bir məhəbbətdir, bir hərarətdir, bir istilikdir ki, bu heç vaxt soyumayacaq. Harada düşsə öz işini göstərəcək. Bir zamanlar deyirdilər ki, bunların başı çatmır. İki ərəb bir-biri ilə vuruşub, bunlar başlarına döyürlər. Ərbəyin ziyarəti bütün bu bəhanələrin səsini kəsdi. İndi o sözü deyən məlun hər kim olursa olsun, gəlsin, baxsın, 40 milyonluq zəvvarına Ərbəyində İmam Hüseynin. 40 milyon zəvvar. Axı 40 milyon dəli adam ola bilməz. Və dərd burasındadır ki, gedənlər tək şiələr deyil. Sünnilər var. Gedənlərin arasında xristiyanlar var. Özü də əqidələrini değişmədən gedirlər. Təsəvvür edirsiniz? Bu özü bir dənə məktəb qabağında təzim eləmək deməkdir. Bu adam xristiyandır. Öz xaçını da salıb, keşiş paltarında giyib, yan yörəsində də adamlar o kişinin gördüyü əzəmətin qabağında gəlir təzim eləyir ki, bu görülən iş çünki mütəxəssisdir, çünki bilir. Bilir ki, bu iş çox əzəmətli iş idi. Əqidəsindən, dinindən, irqindən asılı olmayaraq.